bu saha müxtəlif sitrus bitkilərini, xüsusən də limondu, narinkidu, portakaldu, greypfrutdu və digər sitrus bitkilərinin sort formalarını toplanıb, nömrələnib və bu bağ salınmışdır. Bu bağın da indi biz elektron xəritəsini hazırlayırıq. Bu günlərdə yeni sitrus bitkilərin bizim şəraitdə bu ana kimi yetişdirilməyən iki növünü əldə etmişik. Lime'dir. Bir də ki, bergamot. Gələcəkdə bunu biz artıracaq və həmin bu genofond bağında salıb və bunu sınaqdan keçirtməliyik və müqayisə etməliyik. Bergamot, kastanyaru bitkisi Azərbaycanda bugünə kimi becərilməyib. Buna görə bizim məqsədimiz bu bitkini gətirib, bilirsiniz ki, Lənkəranın Astara bölgəsi sitrus bitkiləri qəşən inkişaf edirlər və məhsullar, bol məhsul verirlər. Biz də bunu gətirib, bunu həm yaymaq, həm bunun üzərində müxtəlif tədqiqatlar aparıb, regiona uyğunlaşdırmaqdır. Həmçində gətirdiyimiz lime bitkisi, lime bitkisi müxtəlif növləri var. Gələcəkdə inşallah biz bunun digər növlərini də gətirərik və onların üzərində tədqiqatlar aparılacaq. Onların yəni fenoloji müşahidələr, çiçəklənməsi, boy atması, hamısı tədqiqat olunacaq.